Çoxlarına qəribə gəlir ki, prezidentimiz niyə Milli Məclisi buraxdı? Qəzetlərdən oxuduq, televiziyadan gördük ki, prezidentimiz ciddi islahatla məşğuldur. Məsələn, illərlə bir vəzifədə oturmuş, illərlə istər Nazirlər Kabinetində, istər prezident aparatında, istərsə ayrı-ayrı komitələrdə, nazirliklərdə oturmuş adamlar elə istəyirdilər ki, o dünyada o kreslodan geçsinlər. Bəzi deputatlar da istəyirlər ki, döşlərində deputat nişanı dünyanı tərk eləsinlər. Elə deyil. Prezidentimiz qəti qərar verdi və Milli Məclisin indiki tərkibini bıraxdı. Yəni, keçən seçkidə keçirilmiş tərkibini bıraxdı. Bizə yeni adamlar lazımdır. Yeni fikirli adamlar, yeni simalar. Hamınızın yaxşı tanıdığınız, mənim də yaxşı tanıdığım Məmməd Abdullayevin oğlu 50 yaşında düşüncəsi, hərəkəti, ideologiyası, Qarabağlığı öz yerində. Bilirsiniz, Qarabağlı deməklə mən demirəm ki, biz yer referansı yeri yerə yox. Unudulmaz Heydər Əliyev dedi ki, Azərbaycanın bir nömrəli problemi Qarabağdır. Və o cümləni də işlətdi ki, Ağdamda, Quzanlıda Şuşasız, Ağdamsız Qarabağ yoxdur, Qarabağsız Azərbaycan yoxdur. Bu, prezidentimiz, rəhmətli prezidentimizin fikridir. Etibar, salam əleyküm. Etibar Abdullayev Bakıda Ali İqtisadi təhsil, Moskvada Ali Hüquq təhsili alıb. Yəni, diplom cəhətçən arxanına ola bilərsiniz ki, bu adamda dünya görüşü formalaşıb, möhkəm əqidiyə, biliyə malikdir və bunu da tədbiq eləməyə həmişə hazırdır. Uzun müddət, bizim onu haradan tanıyıram? Tanıyıram mərkəz aparatdan, yəni Nazirlər Kabinetindən bizim şöbədə işlədi, sonra getdi Ali Sovetdə. Ali Sovetdə də şöbə müdürü mavini vəzifəsinə qədər yüksəldi. Sonra 12 il Nərmanov rayonunda seçki dairəsinə rəhbərlik elədi. Yəni, həyat təcrübəsi. Bizə bilirsiniz, bizə akademik, professor lazım deyil. Bizə indiki dövrdə xalqın dərdinə yanan, xalqın oduna yanan, xalqa kömək eləyən, xalqla bir nəfəs alan şəxs lazımdır. Mən bu günlərdə bir yerə getmişdik, Qızılqum deyilən sanatoriya, bu Pirşah dərəfdə. Onların vəziyyətinə baxdım, hələ də özümə gələ bilmirəm. Bu şəraitdə yaşayan adam bu qəhrəmanlıqdır. Yəqin Azərbaycan hökuməti, bilirsiniz ki, planları var və son nəfərə qədər yeni şəhərciklərə köçürüləcək, məskunlaşacaq və biz onu gözləyirik. Və inanıram ki, siz Etibar Abdullayevə cəmatı səsləyib səs versəniz, qəti peşman olmaz. Çünki nəsli var, Ağadədəl məhələsi eşmisiniz də? Nəsli var, kökü var. Yolda da eşitdim ki, burada müsəlmanlar kəndinin cəmatı çoxdur. Müsəlmanlar kəndindən İyul, avqust aylarında Tuşsiyə yaylağa, bizim o dəriyə moruq gətirirdilər, qaymaq, bal, kərəyəqi, çolpa, ki alın, alın bunları. Və o kəndin adı uşaq vaxtından mənə tanışdı. O ki, qaldı Laçına, Laçında mənim böyük dostlarım Tofiq Nəcəfovla bir oxumuşum. Maarif mədiriydi. Laçınlı var burada? Laçınlı Rusada yaşayanlar, biz Laçınlıyıq. Onunla orada Cabarovla müşavirə keçmişik. Qubatlıdan aşıq, demək, Sarının qəbrinə getmişik. Cizimli kəndini görmüşəm. Daşı kəndindən dostlarımız var. Yəni, Qarabağ oradan başlayır da, Qarabağın başıdır. Mən belə hesab edirəm ki, mən əgər seçici olsaydım bu dairədən, böyük məmnuniyyətlə özüm də, ailə üzvlərim də, qohumlarım da
Səsləyərdim ki, gəlin, Süsanın qeyrətli oğlu, Süsanın yeni nəfəsi, yeni sözü, yeni ideologiyası olan və şuarında Qarabağ ata yurdum deyən etibar Abdulla bəyə səs verək. Mən onu sizdən gözləyirəm. Sağ olun. Sağ olun. 92-dən buradayıq. Bu illər ərzində Abdullayev, nədir? Elman müəllim. Elman Rüstəmov. Məmmədov. Məmmədov Rüstəmov. Soruşun görək. Bax bu cəmaatdır. Bəlkə də bura gəlir. Bəlkə də bura gəlib kimsə görür, amma mən görmürəm. Təəssüf hissi ilə qeyd eləmək istəyirəm ki, bu islahatlar gedəndə burada seçki məntəqəsinin sədrindən başlamaq lazımdır. Hər seçki olanda, deputat seçiləndə, ondan sonra prezident seçiləndə, bələdiyyə seçiləndə hamısının barmağı bir adamın üstündədir. Hamısı eyni islahat keçirilirsə, bundan başlamaq lazım idi. Biz 100 dəfə gedib desək də, biz bu psixoloji beynimizə yerləşib ki, burada bir dənə qutu var, o qutuda da oturan Elmandır. Biz nə qədər sizə də səs versək ki, qardaşıma da səs versəm, şübhəm var, bilirəm ki, Elman çıxacaq oradan. Çünki gör neçə ildir? 30 ildir, 30 ildir. 30 ildir hələ bir dəfə, bax 50 dəfə bu ambaranı bəlkə də yeyib, şimələdə yer gəlib. Hələ bir dəfə dönüb burada deyim ki, görün bax burada 250 salı var. Bunların dərdi nədir, bunların problemi nədir? Neynir o pul qavalıdır? Sən lazım. Həqiqəti demək lazım. Yoxsa həqiqəti deyə bilən yox. Hə? Qutadan kim çıxacaq? Elman. Siz özünüz buna inamınız varmı ki, bax bu islahatlar düzgün olacaq? Yox. Çatın. İnamınız var? Yok, İnan var. Prezidentə inamımız var. Yok, prezidentə inamımız var. Namzətliyin verməsəydi. Bu dönə bak, o niyə verdi namzətliyin? Prezidentə bak, o niyə namzətliyin verdi? Mən də sizə müraciət edirəm. Həyəz, itiraz eləmirsiniz sizə. Bilirsiniz, açığı deyin, bir saat bundan əvvəl mənə jurnalistlər zəng vurdular və belə müəyyən oldu ki, mən, belə deyək, açığı deyim, çox pis oldum bu məsələyə. Deməli, mindən çox bizim namizətlərimiz gedibdi seçkiyə. Bu namizətlərin içində deməyəsən, Qarabağ şuarı ilə seçkiyə gedən yeganə adam mənəm, namizət mənəm. Bu nə deməkdir? Mən deyirəm ki, Azərbaycanımızın Qarabağdan böyük dərdi yoxdur. Mən deyirəm ki, elimiz, obamız bugün tapdaq altındadır, birləşməliyik. Qarabağ ata yurdum elə belə məsələ deyil. Bilirsiniz, mənim atam vuruşdu. Mən baxıram, burada mənim atamın döyüşçü yoldaşları var. Allah rəhmət eləsin. Siz hamınız... Hamımız atanın dostlarıyıq. Hamımızı tanıyıb yoldaşlar. Siz hamınız bir yerdə vuruşmuşsunuz. Bəli, bəli, əvvəl bəli. Şuşanı tikdiniz, ondan bəli. Sonra da onu qorudunuz. İndi orada bir xəyanət var idi, orada bir xain əli var idi ki, nələrsə oldu, necə oldu. Axıra qədər saxlaya bilməyəm. Sağlıq olsun. Mən deyirəm ki, biz hamımız prezidentimizə dəstək olacağıq. Dəstək necə olacağıq? Biz torpağımızı istəyəcəyik. Biz torpağımızı istəməkdən dayanmayacağıq. Söz-söhbət gəzir ki, Qarabağlılar ev istəyir, nə istəyir, nə istəyir. Hamısı yalan sözdür. Mən neçə günlərdir cəmaatımızın içindəyəm, onlarla danışıram, onların fikirlərini öyrənirəm. Hamı deyir ki, bizə heç nə lazım deyil. Nə rahatçılıq istəmirik, nə komfort istəmirik. Biz torpağımızı istəyirik, biz Qarabağımızı istəyirik. Torpağımızı istəyirik, boş torpağımızı versinlər bizə. Mən deyirəm ki, gedək özümüz tikək, quraq, yaradaq. 125 deputat bu xalqın qaymaqları olmalıdırlar. Xalqımızın bir dərdi var. Ən böyük dərdimiz bizim Qarabağın dərdidir. O 125 deputat hamısı Qarabağdan danışmalıdır. Qarabağı necə qaytarmalıyıq? Onun yollarını fikirləşməlidirlər. Yolumuz mən demişəm, antiterror əməliyyatı aparılmalıdır. Müharibəsiz torpaq qayıtmayacaqdır. İndi Paşinyan geyinibdir demokratiya dəbilqəsini, güya ki demokratdır. Gəlir Azərbaycan cəmaatına, millətimizə acıq versin deyə gəlir Qarabağda təhlükəsizlik şurasının iclasını keçirdir. Yaxud da ki, Qarabağın rəhbərini, yalancı rəhbərini götürür, aparır Ermənistanda, yanında otuzdurur və təhlükəsizlik şurasının iclasını keçirdir. Bu nə deməkdir? Bu bizə açıq çağırış deyilmi? Bizim prezidentimiz dünyanın hər yerindən, beynəlxalq tribunalardan Qarabağ deyir Azərbaycanın ayrılmaz hissəsidir. Amma biz də onun yanında olmalıyıq, biz də ona dayaq olmalıyıq. O görməlidir ki, birinci Qarabağ cəmaatı Qarabağ istəyir.
Mən deyirəm ki, 125 deputatın hamısı oradan Qarabağdan danışmalıdır. Amma 125 deputatın içindəki o 8-10 nəfər Qarabağlı öndə danışmalıdır Qarabağdan. Biz Qarabağla ona görə danışmalıyıq, ona görə onu istəməliyik ki, qonum, qonşu, Bakılı, Şəkili, Qusarlı, Xaçmazlı görsün ki, biz istəyirik. Onlar da bizə qoşulacaqlar. Mən sosial şəbəkədə yazdım ki, Hikmət Babaoğlu Yeni Azərbaycan Partiyasının qəzetinin, Yeni Azərbaycan qəzetinin baş redaktorudur. Mən ona yazdım ki, Hikmət Babaoğlu da Qarabağ ata yurdum yazsın. Hikmət Babaoğlu yazdı, Qarabağ ata yurdum, Qarabağ ana yurdum, Qarabağ mənim əzəli torpağım. Hamı deyəcək, amma biz istəməliyik. Biz istəməliyik. Namizədlərin niyə böyük əsəriyyəti Qarabağla bağlı şüarlarla getmədi seçkilərə? Deyin mənə, biz nə istəyirik? Yemək istəyirik, çörək istəyirik. Onsuz da hamı nə tərsə dolanır. Heç kim qarının davasını eləməməlidir. Birinci bizim məsələmiz Qarabağdır. Əzizlərim, biz Qarabağ cəmatı Qarabağa qaydandan sonra o tikdiyimizi, qurduğumuzu təzədən tikəcəyik, quracaq. Bizim torpaqlarımız bərəkətlidir, cəmatımızı yedizdirəcəkdir. Qarabağın məhsulları Azərbaycanın istənilən bölgəsinin süfrəsini bəziyirdi. Nə idi? O cəmatımız idi. Bizim cəmatımız vuruşdu. Bax, burada mən görürəm, atamla bərabər vuruşan kişiləri görürəm. İndi biz gəlmişik, girmişik bu müvəqqəti məskunlaşdığımız bu yerlərə. Mən burada sizin sosial problemlərinizi görürəm. Dövlət Qaçqınkomda, yəni Qaçqın Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsində mən aparat rəhbəri işləyərkən cəmaatımızın vəziyyətini daha yaxından gördüm. İstər sənəd üzərində gördüm, istərsə də faktiki vəziyyətdə. Əslində bizim cəmaatımız burada yaşamamalıdır. Biz indi müvəqqəti olaraq hökumətimiz, müvəqqəti də əlbəttə bu, prezidentimiz şərait yaradır, prezidentimiz evlər tikdirir, burada həm sahibkarları dəvət eləyir, həm büdcədən pul ayrılır. O büdcədən ayrılan pullarla, o sahibkarların tikdiyi evlərlə bizim cəmaatımız müvəqqəti, o belə deyək, mənzil, kommunal şəraitləri yaxşılaşsın deyə o evlərlə təmin olunuruq. Hesab eləyirəm ki, birinci sıralarda köçəsi yerlərdən biri də bu bilgəkdəki qağayı olmalıdır. Baxın, burada antisanitariya var, burada xəstəlik tüğyan eləyir. Burada hərənin özünə, mən gördüm ki, orada bir sanitar qovşaq tikibdir. Əlimiz istəyirəm, sözünüzə qüvvət. Bax, əhatəsi hamısı villalardır, nazirlərimizin adını çəkmirəm. Amma bir-bir də çəkə bilərəm, heç kimlə mən çəkəcək yerim yoxdur, mənim ki, 54 yaşım var. Yəni, qorxum yoxdur. Bir dənə Allahımdan başqa. Mən incə, bax, bu yoldaşların hamısı mənim yerlilərimdir, Şuşa prapiskasıdırlar. Mən bunlarla bir yerdə qocalıram. Tam Şuşada da qonşu olmuşam, burada da. Xeyrimiz bir, şərimiz bir. Bax, ətraf hamısı dörd bir tərəf villadır, nazirlərin evləridir. Hamısında su var, şirin su, acısan su gəlir. Amma soruş görək, bax bu. 500 ailədir. Bunların hansının qapısında o su var, hamısı çömçədə, quruşqada düşür, ailə, uşaq. Yəni ki, nə vəziyyətdə bunlar suyu daşıyırlar 5-ci etajlara, yəni bunun yuyunmağı var, bunun paltar yuyunmağı var, bunun işməyi var, nəyi var, nəyi var, sadılamıram. Bunun hamısını haradan gedib gətirirlər, birdən o qapını açırlar, birdən daşmırlar. Maşın gətirir, birdən maşın gətməyindən hələ birdən qaba. Baxsanız elə bilərsiniz ki, nədir? Çətin sosial şəraitdir. Mən çəkəcəm bir gün. Çəkilişə cənab prezidentə göndərəcəm. Mənim özüm də çəkirəm, deyirəm, yazıram. Mən dünən də söylədim orada, o toplantıda. Bundan ikinci dəfədir. Çox toplantılarda olmuş. İfadələrimi söylüyürəm orada ki, mən 9 uşaq atasıyam. 11 nəfər ailə bir şeydə yaşayır. Və yəni, 2 otaqdan ibarət özün deymişəm. Deyir, mən də sənin kimi. Düz, mən sənə ev versəm, qonşularım da istəyəcəkdir. Mən nə qədər dözməliyəm, orada mən 9, mənim oğlanlar məskəriyə gedib gəlib, 7-ci yaşına çatmış, mənim üzr istəyirəm yoldaşlardan, çatmış mənim qızlarım var, əskər gedib gəlmiş, 5 dənə qızım var, 4 oğlum var, 2 otaqda fikirləşin. Bax, indi hamımız ailə uşaq yəsiyik. Onu orada mən necə idarə edim mən? Heç bir şəraitdə yoxdur. Yəni, bunu mən Bayram müəllimə deyirəm, yazıram. Bütün qurumlara, digər rütbəli şəxslərə də yazıram. Bu Elman müəllim var, o deyir ki, harada açırsam, qutudu onun içində çıxır. Bəq, Yelmar danışır. Yelmar kimi deputatı olan, savalan da bu gündə yaşayacaq, də bəs?
Bu cəmaatın bura yığılmaqda məqsədi, bax bu cəmaatın odur ki, sizi biz tanıyırıq, nəslinizi. Allah atanıza rəhmət eləsin, atanızı. O ayından bəri vuruşub, Şuşanı birinci tikib qurudu, yaradıqdı, o necə deyim, o Şuşanın o qurucularından biridir. Sonra silaha sarınıqdı. Bütün deputatlar hər əzi bir təklif verir. Bax, bir il ərzində, bax, Çayqada 50-60-dan artıq insan dünyasını dəyişib. Allah rəhmət eləsin. Amma doğulanlar 20-yə çatmır. Mən ailədə 6 nəfərəm, 6 nəfərəm. Üçümüz çörək pulu alırıq. Deyirlər ki, bu yeni doğulanlara qərar çıxıb, çörək pulu vermirik. Bəs yaxşı vermirsən, bəs bu ölənləri də çıxmırsan, bu elə 1 milyon qaçqın deyib, 1 milyon qaçqın deyib dirənmirsən. Bu gələndən bəri bunun 500 mini, 600 mini qırılıb gedib. O dünya gələndə çörək pulu vermirsən. Bu təklifləri bizim deputatlar verir. Kim verir? Çox. Altı bax, külbədəm. İndi qaçın komda da mən ev alsam, uşağın, ailənin sayının tərkibinə görə verirlər də bu evi. Bəs ailənin tərkibinə görə bu evi verirsə, bəs o devləti, bilmirəm, indi başqa haralardan da yazdı, o uşaqların çörək puluna kim gözünü tikib? Onu niyə vermirlər? Gəlin görək, bu rayonların bir dənə deputatı Milli Məclisdə və yaxud haradasa bir dənə təklif irəli sürünmü ki, ay devlətimiz, gəlin bu uşaqların çörək pulunu kəsməyək, bunları verək. Deputat nədir, kimdir? Mən izah edeyim, deputat kimdir? Onun vəzifəsi nədir, nə icra eləyir? Xalqın elçisidir. Prezidentimizə deməlidir, müşavirədə yığışmalıdırlar, xalqın vəziyyətini danışmalıdır, yuxarı qurumlara çatdıran bir qurumdur. Elman da oturub ancaq töyük kimi öz altına işəyir. Belə pis çıxmazdır üzr istəyirəm bir ifadəmə görə. O nə bilir ki, sabahlan 11 baş uşaqla iki otaqda orada açsız yaşayır. Mən də bəli düz deyirsən. Mən də axırıncı evladıma çörək pulu vermirlər. Məcburi köçkün hüquqi statusdur. Özünün şuurundan, yəni öz ixtiyarından, özündən asılı olmayaraq daimi yaşayış yerini tərk eləmiş şəxslərdirlər bunlar. İndi Qarabağda işğal olunubdu ermənilər tərəfindən. Biz ona görə də məcburi köçkün olmuşuq hamımız. Yəni, hər birimiz o havayla yaşayırıq. Hər birimizin evimizdə eyni problemlər var. Hər birimizin əmsi, xalası, dayısı eyni problemlərlə üzləşir. Bax, bu keçən ilə qədər 7 milyard manatdan çox təkcə büdcə vəsaiti indiyənə qədər məcburi köçkünlərin rifahını yaxşılaşdırmaq üçün xərclənibdir. Açıq sizə deyirəm, bəzi hallarda bunu indi gizlətməyin adı yoxdur. O pullara kəm baxan, fürsətçil, yaramaz, möhtərəm prezidentimiz də müşavirədə dedi. O halal olmayan yollarla o pullara bəzən sahib çıxmaq istəyirlər. Bax, Qarabağ cəmaatının narazı salan məsələlərdən biri də budur. Gərək bununla biz mübarizə aparaq. Onların gəlib, üzr istəyirəm, hansısa resurslardan istifadə eləyib, təzədən qeydiyyata düşməkləri və parlamenta qayıtmaqları birinci bizim prezidentimizə xəyanətdir, xalqımıza xəyanətdir. Onlar gərək bunu eləməsinlər, onlar gərək insanları qarşı-qarşıya qoymasınlar. Onlar gedir, deyir ki, sən mal səs versən də səs deyib, səs verməsən. Ən pis yanaşma tərzidir. Hükümətə qarşıdır. Məlim, saxtalıqlardan əsəndirlər də. Biz heç kimin əksinə kampaniya aparmırıq. Azərbaycan ərazicə balacadır. İnsanlar hamısı hər şeyi bilirlər. İnsanlara da bugün yalan danışmaq çox çətindir. İnternet əsridir, innovasiya əsridir. Axşam oturursan, Kubada, Mozambikdə olan məsələləri bilirsən. Türkiyədə an-ba-an izləyirsən nələr var. Bilirsiniz, bu məsələləri biz bilirik, danışırıq, amma bir məsələ çox vacibdir. O, saxtakarlıq olmasın deyə, o, sui istifadə olmasın deyə, o, resurslar olmasın deyə, biz seçkiyə getməliyik. Bugün insanlarımız deyirlər ki, uşaq pulu lazımdır. Bəli, mən də hesab edirəm, uşaq pulu lazımdır. Mən də böyüyəndə mənim valideynlərimi ola alıblar. Əgər çətinlik varsa, demək olmaz ki, biz uşaq pulu verə bilmərik. Bu olmayacaqdır. Hökumətimiz var bizim. Prezidentimiz göstəriş verəcək. Mən hesab edirəm ki, inşallah. Hökumətimiz oturacaq. O müavinətlər, o uşaq pulu verməyin yollarını axtaracaqlar, vəsaitləri axtaracaqlar, tapacaqlar. O, oğurlanmağa
meyilli insanları qoymayacağıq ki, biz oğurlasınlar ki, bu bizim balalarımız o uşaq pulunu alsınlar. Bəzən təbii ki, bu çox böyük sosial problemidir. Burada bizim Aqsaqqal dayı dedi ki, bugün 6 nəfərik bir ailə, 3 uşaq. Yəni ölənlərin sayı dedi ki, burada doğulanların sayından çox idi. Bu, əgər belə bir şey varsa, bu böyük sosial problemdir. Amma indi bu şəraitdə insanlarımız bizim yaşayırlarsa, ondan başqa bir şey gözləmək də çox çətindir. Mən deyirəm ki, ən böyük problemimiz Qarabağ problemidir. Biz torpaqlarımıza qayıtmalıyıq. Bunun üçün vuruşacağıq. Bunun üçün biz Azərbaycanda gedən Qarabağ mücadiləsinin önündə olacağıq. Qarabağlılar öndə olacaqlar. Və Qarabağlılar ancaq burada ev istəyirlər söhbətini biz tarımar eləməliyik. Göstərməliyik ki, bizim insanımız torpağımızı istəyir. Biz bunu istəyirik. Müəllim, biz bunun üçün cənab prezidentimizin dairəsində olan o adını ki, çəkmədiyimiz insanlar, o korrupsionerlər hamısı təmizlənməlidir ki, sağlam təmizləyir. İnsanlar prezidentimiz təmizləyir. Gəlməlidir ki. Bu da hansından soruşsan çıxıb bir dənə zaman oğlanı görürsüz amma sənin deputatın kimdir? Heç kim tanımır, familiyasını bilmədi də İlmanın. Yəni ona görə də bizim görmürlər. Ona görə də qardaş, yəni Qənirə Paşayev kimi deputatlar lazımdır hər bir rayonun. Onda da bu cəmaatda ki olan o problemlər yerində həllini tapsın. Sizin kimi insanlar. Biz də sizə inanırıq. Ona görə də bu gün yığılmışıq sizin əhatənizə. Biz tələb edirik ki, bizim birbaşa deputatımız siz olasınız.